Hə. Salam. Ya başladık. Gəlin birinci məsləhət sizə quizlə başlayaq. Birinci quizlə Başka grubumuz da var. attım linki. Siz, Birinci soru. siz o birisini əlavə eləməmişəm. Benim topludan başlamıyor. Topludan evvelden de qalıb. Gəl tez bir dənə quizə baxaq, çıxaq, ardınca keçək toplayaq. Quizə baxaq. Orada səhvlər var elə çox. Orada biraz problemlər daha çoxdur. Narahat olma. Günah Salam müəllim. Müəllim, dərsə başlamamış bir dənə bir şey deyəm, onu izah edə bilərsiniz. buyur. Biz dünən dedik, həmin o arkla kiçik onu çevirmə tətbiq etməklə edirik. Orada indi biz əsas işarə ilə qiymətin aralığını tapanda indi mötərizənin içindəki funksiyaya baxırdıq, yoxsa onun çölündəkinə? Mən onları qarışdırdım ən çox. Qiymətlər çoxluğu baxanda çöldəkinə baxmırdıqmı? Yəni məsələn çevirmə tətbiq edirdi, həmin əsas məqamlar misallar edirdi, yəni çətin misallarda. Çevirmə Hə. tətbiq elə eləməlisən ki, çöldəkinin qiymətlər çoxluğu olmalıdır. İçəridəkindən də işarə. Hə, yəni içəridəki funksiyanın işarəsinə baxmalıyam, görüm hansı rübə, yəni içəridəki nədirsə ona. Çöldəkində qiymətlər çoxluğunu. Çöldəkində qiymətlər çoxluğu. Oldu mənim, sağ olun. Gecəyi tam aydın olacaq. Getdik. Aydın. Ha, şey var. Var. Sınağa birinci baxaq, orada biraz ağırlıqlar çox. Sonra keçək toplayaq. Hamısına baxacağım, narahat olun. Bunu biraz izah edəcəm. Bu reklamlar altından. Getdik. Birinci sual. Deyir ki, arsinus funksiyasının təyin olması. İndi gəl diqqət. Y bərabərdir arsinus A minus X bölək B. Düzdür. Funksiyasının təyin olması hansı aradadır? Mən- Düzdür. Düzdür. İndi B olarsa parçasının cəmini tapın. İndi X-in yerinə bir dəfə 1 yazanda bu aralıq olmalıdır. Deməli, Beraber şey. bəli. Bax ki, bizim argumentimiz, yəni argument mənfi 1 arasında dəyişməlidir, düzdürmü? Bax bu argument. Gəl yazaq. Deməli, mənfi 1 kiçikdir bərabərdir A minus X bölək B kiçikdir bərabərdir nədən? 1-dən. Qaydanı yazdığımı heç nə eləməmişəm də. Hər tərəfinə nə əlavə edək? A. Deməli, A minus Anı çıxmalıyım. nədən çıxar? Çıxanda mənfi A minus I kiçikdir bərabərdir mənfi X bölək B-dən. O da kiçikdir bərabərdir 1 minus A-dan. Sonra bunun gəlin hər tərəfində AB natural ədəddir. Görürsünüz. AB natural ədəddir. Ona görə verib ki, biz hər tərəfin B-yə vuranda işarə dəyişək, yoxsa dəyişməyək onu bilək. Mənfi B-yə vuraq, sadəcə işarəmizi neyək? Dəyişək. Mənfi B-yə vurup işarəni dəyişəndə AB üstə gələk B böyükdür bərabərdir X. O da böyük bərabərdir AB minus 1-dən. Bunu da normal şəkildə buna uyğun yazası olsun. Evet. AB minus 1. Burada AB
minus B kiçikdir beraberdir X'ten kiçikdir beraberdir AB plus B'den. Yoldaşlar, buradaki X'in alabileceği qiymətlər də hansılardır? 2, 4. Yani təyin oblast bilen Jale bir sual verdi. Müəllim, mən bilmirəm ki, o argument 2, 4 deməkdir. Yoxsa X 2, 4. A, bu təyin oblast bulu o deməkdir ki, belə deyək də, bu ifadə 2, 4 qiymətindən kənara neynəmir? Çıxmır. İndi gəlin diqqət yetirək. Bunun aralığına qiymət yazsaq, AB minus B bərabərdir 2-yə. AB plus B bərabərdir neçəyə? 2-yə. 4'e. 4'e. Buradan da anılır ki AB bərabərdir 3'üymüş. Bir də belə mənfiyə vurub toplayan kimi B də bərabərdir 1'miş. Onda A da bərabərdir neçəymiş? 3'müş. Bizdən nə soruşur? A plus B cəmini. O da bərabərdir 4'e. Aydın oldu yoxsa aydın deyil? Siz gelin sabah. Aydın oldu bu. Yeni soru yazmıştı. Buyur. Müəllim, 3-də səhvlik var. O bircə dəqiqə, bəli, bunlar, bax bunu deyirdim. Yoldaşlar, bunlar dərəcə ilə işləyirlər, səhv eləyirlər. Yəni, dərəcə ilə işləyəndə düzgün deyil də. Niyə? Biz dərəcəni qəbul edirik ki, 57 dərəcə. Axı, dərəcə tam 57 deyil, 57, 17 də söhbət var. O 17-ni də 11'ə vuranda gəlir bir də aşır üstünə. Ona görə problem. Bu, bax, sistem təlniyə bura. Vallahi bunu ikisi. Alt-alta topladıq, AB'miz neçə elədi? 3. Bir dəfə də alt-alta çıxdıq, B'miz 1. Ölçülərini hesabladıq. Üçüncü tapşırıq. İkinci sual yəmin ki yazılıbdır. Dərsdə heç bunu bilmirdim. Təsadüfən belə bir sual yazmışdım. Arc sinus A üstə gələk arc kosinus A 2 bölü 2 eləyir. A da hansı arada dəyişir? -1, -1. Sadəcə olaraq kotangens azalandı deyə argumentin kiçiyinə böyüyü uygun gələcək, böyüyə də kiçiyi uygun gələcək. Indi üçüncü sual. Üçüncü sual. Bir dənə baxaq. Arc sinus. Yəni cavabı səhv ola bilər də. Yəni özündə sualda problem yoxdur. Bərabərdir. İndi gəlin diqqət. Ad dəyişim, bax, belə yanaşmıyor suala. Və səsimdə problem var, ola bilər sizə narahatçılıq verə bilər. Sinus ad dəyişməməlidir. Çünki eynidir. Deməli, mən neynəməliyəm? Pilərin də üstünə gəlməməliyəm. Niyə? Pirin də üstünə gəldikcə qiymət gəlib -1/2, -1/2 aralığına neynəmir? Düşmür. Deməli, mən neynəməliyəm? Çıxmalıyam. Nədən çıxmalıyam? Birdən çıxsam, yenə gəlib düşməyəcək. 2-birdən çıxsam, yenə düşməyəcək. Niyə? 2-1 altdan %28'də 11 çıxanda nə qədər eləyəcək? Deməli, 3-1-9 tam nə qədərdir? Bundan 11 çıxanda 1,8 qalır. 1,7'ye düşür. 4-1'dən, bəli. Arc sinus indi gəl diqqət yetirək. Bizdə də gəl 4pi minus 11. Elə yazdım. Bunu çevirəndə elə artlar itdi. Bax, belə yanaşırsınız. Bunu çevirəndə mənfi sinus 11 eləyir mi? Bax. 2-1'dən nəsə çıxanda 4-cü rübə mənfi pi nəsə eləyir. Düzdür? Mənfi pi 11. Amma bu da müsbət pi 11'dir. O mənfini itirmək üçün bura bir dənə nə yazırıq? Mənfi. O da bərabərdir. Arc sinus mənfini neyinir? Yoldaşlar. Qabağa çıxardır. Pi minus arc sinus öyle şurada. Hiç bakmayın. Mənfi deməli minus 11. Düzdür? Gələcək. Buyur. Bu da ki deməli onda nətər olur?
Sinüs bunu öldürür. O da 11 minus 4 tane pi. Doğrudan da bakalım. 4'ü 3 tam %14'e vuranda 12 tam 47 eləyir. 47 12 tam 56 müəllim. 12 tam 56. 11'den 12 tam 56 çıxanda mənfi 1,56. Mənfi 1,7 müsbət 1,7 aralığına ne eləyir? Müəllim, siz ona ne 1.7 deyirsiniz? O 1.57 deyir müəllim. 1,57 deyil. Hə, 1.57-dir. 3 tam %14. 114 bölək 2 1.57. 1,57 1,57. Yani o aralığa düşüp adı gitti. Bunlar ne verifler cevabı? İşte bak böyle gittiler. B verifler. Müəllim, bu sualı Tangesdən də verib 24-də. Cavabı Orada da B. səhv verib. Mən 3-də cavabı C veriblər, aslında B olmalıdır da. Bu bir dakika kazanan. Bir dakika sen soruna kardeşim. Bu cümle bu C variantı niye doğru değil? Ama bir çıkart 3 bir yere. Cevap bakalım. 3 bini 9 tam ne kadar? Burada neçeliyiz dəqiqliyinə? 9 tam yüzde. 42. %42. 11'den de 9 tam %42 çıxanda 60 neçə edir? 58. 57 aralığına neynəmir düşünür. O görürsünüz cüzi fərq var. O neyin problemidir? Bunlar dərəcə ilə hesablayırlar, problem yaşayırlar. Bak ben dünən bunu çatdırmaq istəyirdim ki sizə. Yoldaşlar cüzi problem olan kimi Bunlar dinlersin ama. səhv edirlər də qaydanı bilmirlər. Qaydanı bilmir, qaydan bulur. Yani ben orada 4 piden yoksa 2 piden sınav oldum ya. 3 Ha. İndi bax, Niye 4 piden 2 piden indi başa düşdü. Elə bil ki 3 pi olsa o gəlib Bir düşmür. öğretmendi. Hə, fərqi 1 yox. Mənfi 1,57 müsbət 1,57 düşənə qədər. Ola bilər 5 pidən çıxar, ola bilər 6 pi, 7 pi, 8 pi. O nə vaxt o aralığa düşəcək, onu da baxmaq lazım. Ola bilər ki, imtahanda onlar yazdığı kimi götürərlər Gayet cavabı. mümkündür. O bir dənə indi kötək olur belə yazırsa, o elə deyil. Mümkündür. Ay müəllim, Bəli. bu sualın eynisi Tangesdən verib 24-də. Orada da nəzərə almayıb. Qadan alım səhv eləyiblər də. Onlar bax məsələn Hə, orada da Tamam. səhvdir 24-də. doğrudan da cavabın səhv olduğunu deyirəm də. Bax 11 çıxar 3 pi bərabərdir 1 tam 58 eləyir. Cəhət düşmür axı. Mənfi 57 müsbət 57 yəni 1,57 mənfi 1,57 aralığına düşmür. Cavab 100% səhvdir. Hətta bunu siz cavabla da işləyə bilərsiniz. Biraz sadə olanda. Bilirsiniz necə? Yerinə yazmaqla. Dostu, bir acana məsələn A ilə B-nin həmişə arasında adam qalır. Bax, Y variantı 100% cavab deyil. Sonra C variantı 1,58 eləyir. D variantı da 58 eləyir. Artı A ilə B orada biraz problem olur. Biraz problem yaşayır. Sonra onu da 30 deyə bilərəm bir açana. Fikir verin. Təkədə dolanda həmişə elə bil ki ədəddən çıxırlar pini. Cütədə dolanda ya biraz dolaşa bilərsiniz. Ehtiyat yox. İşleyin hesaplayın. Bilirsiniz incə bir məqam var. Ehtiyat yox. Lazım deyil. Ümumi yolumu mən demişəm sizə. O aralığa salın hesaplayın geçsin. Sonra gələcəm. Sizin dediğiniz 24-cü suala gələndə çatanda baxacağım. Çəkinməyin, nə problemlər var deyin gəlsin. Məsələn, bax indi 6-ya da bir dənə baxaq. Bax indi. Arc sinus çox düz. Elə oldu. İndi gəl diqqət yetirək. Baxalım. 3 pimiz 12 tam ne kadar eləyir? 4 pimiz 12 tam ne kadar eləyir? Çıxanda ödəm. Ama 5 pi 15 tam burada gör ne kadar eləyir? 5 pimiz ne kadar eləyir? 15 tam 7 müəllim. 15 tam 7 gör ödəmədi. Bax 15 piyə bax ödəmədi. Çünki 14 çıxanda 1,7 alınır. Bizə lazımdır ki yoldaşlar mənfi 1,57 ilə müsbət 1,57 aralığına düşür. Ona görə ödəyən nədir? 4.000. Yəni bizim bir dənə sıkıntımız orada onu tapmaqdır. İndi gəldik.
arc sinüs sinüs 4 pi çıxar deməli 14. İndi baxın, süt pidən nəsə çıxanda qabağa mənfi turlayacaq. Elə bir 2 pidən çıxdı. Onda bura bir dənə mənfi turlasam, bura mənfini tulladı lap qabağa. Arc sinüs 4 pi minus 11. O da bərabərdir. Yoldaşlar, indi sinüs bunu öldürəcək. 11 minus 4 pi. Ardıcıyat. Oldu. Belə məsələlərdə diqqətli olun. Sonra çəkinməyin. Tez-tez suallarınızı deyib baxın. 26-ya baxa bilərik. 14 var yoldaşımızda. 14'e kadar. Burada aşağı problem var. Orada. Evet, burada 10. 14. Evet. Bakalım indi 14. sual. Yoksa 14 dediniz yoksa laps değilse birinde koş üstten bakın. Bu 13. sual. Bakın. Arc kosinüs 7. Qalan arc kosinüsün qiymətlər çoxluğu nədir? 0 pi. Düzdür. Bəs birdən elə gözünüz örgəşər hamısı sinus kimi -0.57, 1.57 yox. Hərənin özünün qiyməti var. İncə Türkan sual verdi. Hansına baxıram? Sözdəkinin qiymətlər çoxluğuna. Sərdəkinin çevirməsinə. İndi getdik. Bunu nə yazsam? Bax 2 pidən 7 çıxsam mənfi eləyəcək. Bu aralığa düşmür. Ama 3 pi yazsam düşecek. Deməli, arc kosinüs deməli 3 pi minus 7. Düzdür. Şimdi yoldaşlar 3 pi'den nəsə çıxsa pinin təyləri, pinin cütləri 2 pinin xüsusiyyətlər. Pi'dən nəsə çıxanda qabağa kosinüs mənfi turluyor. Deməli, burada qabaqda bir dənə mən nə yazmalıyam? Mənfi. Onda bəli, pi çıxaq olacaq. Deməli, pi çıxaq, arc, kosinüs 3 pi çıxaq 7. O da bərabər. Yoldaşlar, pi minus, bu bunu öldürür. 3 pi minus 7'den mötərizədə yazır. 7 saat 2 pi. Ardıcı. Aydın oldu. Tabunun en güzel yolu bu. Tabi. Şimdi buyurun. Deyin suallarınızı gelsin. Ben dün akşam yazmıştınız grupa ki müəllim. Biri de düzsün. Belki de sual demişsiniz. Ne oldu? Yox, müəllim, birdən 3-dən 24-də səhvlik var idi. Qalanlar düz idi. Buyurun. Birə baxaq müəllim. 26 var mənim. Bu bir tane 24'e ben özüm bakın. Bir tane olar ki nəsə. 21-ci cavabı 7 müəllim, yaddan çıxdı. Bizdə dənə bakın. Hə, tangens arkotangensdir. Bu tangens arktangens olanda qiymətlər çoxluğu mənfi sonsuz müsbət kotangensdir. 24 daxı məndə tangensdir. 21 dedin, hə. Cavab səhvdir. Yoxdur, yox. Hə da qadın hanım. Burada bunlar götürüb sinusdakı kimi çevirmə eləyiblər. O elə deyil axı. Anam yox, 21-ci cavabını verməyibdi, səhvlik 24-dədir. Hə, yaxşı. Qoy bizə də gəl. Kotangens 15. Düzdür. İndi gəlin baxaq. Kotangensin qiymətlər çoxluğu nə idi? 0 pi. Yəni tangens elə bir kotangensin təyin olması da. Tez onu yazıram ama. 0 pi. Yəni bu aralığa düşmə. Adın dəyişməsi lazımdır bizə. Deməli mən neyini əməliyəm? Dinin misillərindən çıxmalıyım. İndi 5 birimiz 15 tam nə qədər eləyəcək da? 15'də çıxanda 0 tam nə qədər bu aralığa düşəcək. Deməli getdik. Arc, kotangens
Burada da kotangens 5 tane pi minus 15. Qabağa bir dənə nə tullamalıdır? Mənfi. Bu da bərabər. İndi arc kotangens olanda kosinüsdən 2 kimi. Bir çıxar arc kotangens 5 pi minus 15. Bu da bərabər. Pi minus, burada da 5 pi minus 15. Səhv eləmədim ki. Hadi bunlardan da bunu çıxanda 15 çıxar 4 tane pi. Qaldı ki, ən yaxşı yolu belə. Sonra 24'te de dediğiniz problem var. Yok. Buyur. Oradaki mənfi. Buradaki. Ben kollarda fıtsal olurdu mu? Elə bir ortancesdə də belədir. Kosinüsdə də belədir. Bir çıxal oldu, ona görə belə yapacağız. İndi 24. 24. sualda arc tangens, burada da tangens 11. İndi gel. Adın değişmesi bize lazımdır yoksa lazım değil. Arc tangensin qiymətlər çoxluğu müsbət bir bölək. Yani 1.7 elə bir 1.57 olur dilimə düşürək. 1.57 mənfi 1.57. Ama ikisini de al. Şimdi getdik. Bu da nətər olacaq? 4 yani 12'den çıxacaq da. 12'den. Orada da arc tangens, burada da tangens 4 pi minus 11. Bunu yazandan sonra yoldaşlar gəlib içərinin işarəsini düzəltmək lazımdır. 4 pi'dən nəsə çıxanda mənfiliyi bəli, yəni 2 və 4-cü zürbəsində 2 pi çıxaq nəsə da. Yəni ehtiyac yoxdur ona. O böyükdür, balacalığa fikir verin. Heç bax. Fikir ver. 2 pi çıxaq nəsə. Burada da 2 cavab olur. Ya pi çıxaq nəsə olur. Ya 2 pi çıxaq nəsə olur. Fikir verin. Bu ya pi'nin təmsillərindən nəsə çıxılacaq. Ya cüt misillərindən nəsə çıxılır da. Onsuz da tangensdə, kotangensdə, sinus cütdə qabağa mənfi turlayacaq. Kosinüsdə tək-tək qabağa mənfi turlayacaq. O da bərabərdir. İndi tangens mənfini çıxardır qabağa. Arc tangens 4 pi minus 11. O da bərabərdir yoldaşlar. 11 minus 4 tane pi. Doğrudan da 4 pi'nin kalkülatörüne vuranda 3,14'den yani bunun cevap səhvdir deyə deyirəm. Burun. 12,56 mənim. 13,56. Düzdür. 11'den de çıxanda mənfi. Mənfi 1,56. Bunu böləndə nə düşür? Mənfi Mənfi 1,57. 57. Görürsünüz o aralığa daxildir. Doğru da. İndi bunlar cavabı nə veriblər? 11 çıxaq 3 pi. Gəlin doğrudan da göstərək ki, o bu aralığa düşmür. Bu da bərabər. 9,42. Bundan da bunu çıxanda mənfi 1,58. Görürsünüz o kənardadır. Mən yenə deyirəm. Bu niyə problem olur? Onlar dərəcə ilə işləyirlər. Dərəcədə də elə bil ki, bir radyanımız 57 deyil. 57 onda %17 dəqiqadır. Yəni 57 dərəcə 17 dəqiqadır. O 17 dəqiqanı da deməli 11'ə vuranda məsələn dərəcə üstünə gəlir, gəlir oradan keçir o isə. Problem olur. Ona görə də o problemi yaşamamaq üçün həmişə radyanla və pi ilə işləmək. Onu eləcə o 57 ilə işləyirlər. 57 ilə işləyirlər, dərəcə ilə. Dəqiqəyə bax. Dəqiqəyə baxmırlar, o da səhv gedir. Amma mən dünən izah eləyəndə sizə deyirdim ki, cüzi misallarda bu səhv eləyir. Bu belə olmaz.
Getdik. Sonra ya səbəbi də izah edirəm da sizə. Bax, niyə bu cavab ola bilmir? Bunu çevirəndə gəlib qiymətlər çoxluğuna daxil olmur. Elə də daxil olmasaydı, bayaqdan elə hamısı daxil olmayanları götür. İndi buyurun, biraz cəld olaq. Bir-iki dənə mənə fərqli adları deyin. Həm 26 26-ya baxaq sonra da. aydın, 26. Ark, sinus, ökdə 1. Bunun cavabı 1 bölü 2. Müəllim, onu Beləcəmə 90-la elə bil əvəzləməklə də. Çox qayda. Bax, həmişə elə verəndə birinci, mən bunun ən pis vəziyyətini sizə izah eləmişəm. Necə? Bir dənə x deyib hər tərəfi sinusluya bilir. Mən də elədim müəllim. Hə, bu bircə dəqiqə. Bu ən pis vəziyyətdə. Amma bir şey Amma çıxartamadım. misalları belə həll eləmirik də. Birinci sadəni yoxlayırıq. Buna bir alfa desək, buna da bir beta desək. Gəlin alfanı vuraq. Alfa bura 1'dir, bura 4'tür. Burada kökdə 15 qalır, Pifagora gedir. Avtomatik görsənir ki, burada neymiş? Betaymış. Düzdür? Çünki qayda özgür. Görsən. Ay müəllim, sizdən bir söz soruşa bilərəm. Buyur. Burada biz deyirik ki, məsələn, sinus alfa qarşıdakı katetin hipotenuza nisbətidir. Arcsinus olduğuna görə yerlərini dəyişik yazırıq da biz. Bir-iki misalda topludan Yox, burada da elə yazırıq. Sadəcə mən bəzi şeyləri qısa yazıram da. İndi dünən bunların üstündə işləmişəm deyə demirəm. Arcsinus 4'də 1 bərabərdir 1 alfaya. Hər tərəfi sinus duyanda sinus alfa bərabərdir nəyə? 4'də 1'ə. Sinus alfa, bura alfa desəm, qarşı katetin hipotenuza nisbət deyil. bəli Yəni müəllim başa düşdüm. bunu da durub bir də yazım, sinusu tapım. Sinus da elə sinus kimi. Qarşı katetin hipotenuza nisbət. Buranı tapdım ki, kökdə 15, sonra baxıram ki, bu da beta. Alfa ilə betanın cəmi 1 bölü 2. Müəllim, bəs bunu sinüs deyandan sonra mən almışdım ki, sinüs x bərabərdir 1 kök 15 bölək 4. Yox, Ondan qardaş. sonra neyini bilmədim. Yox, sən orada səhv edirsən. O toplama üstündə sinus alfa üstə gələk betanın açılışı. Sinus alfa, kosinus beta üstə gələk. Kosinus alfa, sinus beta. Müəllim, Bəli. bəs məsəl üçün sinüs deyəndə hər tərəfini, məsələn, sinüslə tərslə özü bir-birinə aparmır, yenə arqumentin özü qalmır. Biri də kosinus var axı. O yaxşı. Hanı kosinüs? Üstürü. Yox, mənim orada kosinüs harda var ki? Allah evini etsin. Sinüs alfa üstə gələk betanın açılışında sən təkcə yazırsan sinüs alfa üstə gələk sinüs beta. O elə deyil axı. Mən yenə deyirəm, o toplama düsturunu tətbiq eləmirəm, müəllim. Qadaram, toplamasız olmaz axı. O elə mümkün deyil. Cəmə hər tərəfin sinus duyanda cəmin ayrı-ayrı sinus duya bilmərsən. Cəm şəklindəsin. Hə, başa düşdüm. Bir də mənfi yazmayın, heç vaxt Belə getməz. bir bax, sinus alfa üstə gələk beta. Buna da 1x demişdim. O sənin xatirinə bir dənə də onu yaz. Sinus Mən elə bildim ki, ikisini bir ayrı-ayrı cəmləmək elə bir sinüslama olur ona görə. Olmazda da mən onu deyildim. Başa düşdüm mən. Aslında sinus alfa, kosinus beta üstə gələk. Hə, başa düşdüm mənfi, yazmayın deyəsin, yazarım. Onları da kənarda ayrı-ayrı hesablayıb gətirib yerinə yazsan 1 eləyəcək. O da 1 elədiyindən sinus 1'də də yəni sinus x bərabərdir 1'ə, x də bərabərdir pi bölü 2'yə. 27 var. Hə. Gəlin. Necə? Onda da işləyir. Yox, artıq burada 2-3 bucağa gəlmir deyə, yəni bir 3 bucaqda yaza bilmirik deyə hər tərəfin tangent deyəcək. Bunu da izahləmisiniz. Yox, bir dənə də yazın. Ark, Biz orada arctangens 2'ye pi bölü 2 minus arctangens daha doğrusu 2 yazabiliriz. Daha doğrusu kotangens 2'ye. bəli. Ark kotangens 2'yə tangens 2 ilə 1 yaza bilərsən. Hə. Ark, tangens 3'də 1 üstə gələk. Bu ark kotangens 2 verib. Deyirəm gəlin bunun yerinə 2'də 1 yazın.
Ben bunun sebebini de size izah elədim de gösterdim. Her tarafı tangens demeyin. İndi yoldaşlar belə verildi. Laf size problem yaradı. Kesir kotangense gelin. Problem yoktur. İndi gelin bunun her tarafı tangens diye. Tangens deyəndə də bəzi şeyləri dabiskat birbaşa yazar. Birincinin tangensi 1/3. Üstə gələk ikincinin tangensi 2/1. Bir çıxa birincinin tangensi 3/1. İkincinin tangensi. O da belirli beraber neye? Tangens x'a. 5. Buradan da tangens x beraber 1 eləyir. 6'da 5, 6'da 5. Bak sürat ne diyecek değil mi? 6'da 5. Arkadaşlar 50 kildi işi yapmayıp diye. Eli buradaysan yok. Elin işi Bəli, müəllim, buradayam, qulaq asıram. şükür Eli. Eli derse baktın dersten sonra. Bəli, müəllim, qaydalara baxmışam. Vacib mövzudur. Ola bilmez ki qəbul imtahanında arkla bağlı sual düşməsin. 2019-cu ildən hər il bir dənə ark var. Bunlar Bəli, müəllim. üstün 4'e. Özü də həmişə biraz samballı sual buradan gəlir. Yani biraz trigonometri o biraz ağır sualı bak buralardan gəlir. O da pi bölü 4 edir. Sonra indi şir vereyim yoldaşlar 28'e bakın. O asaptır. O asaptır. Ay sağ ol. Onu bir iş uzakta kurmak mümkündür. Niye? 5, 12, 13 olanı kurmak olur. Dolayısıyla olan Pifagor üçlüye əmələ gətirənləri kurmak olur. Sonra 31-ə baxaq müəllim. 31'e. 31'den qabaq. Hə, 30'da zaten problem olmuyor ki. bəli, 30-a baxaq da zəhmət olmasa. Baxaq. 30. Arzu. Görsən ki, belə cəm şəklində bir neçə dənə verilir. Onu yaza getməyib. Ayrı-ayrı hesablayın. Sonda gətirin toplayın. Dünənki qəbula düşən, 24 qəbula düşən sinus arc sinus 12, kosinus arc kosinus 12'ni ayrı-ayrı hesapladım ki, getdim topladım. 12 bin. Bak, tangens arc 3 eləyir də. ay yaşa, ay yaşa. Elde bu arc kotangens 3/1 veripti. Bunun yerine arc tangens 3 yazaram mı? Bəli, o da 3 eləyir. Bir dağa daşa düşen bunu. Üste gelir. Arc kotangens tangens değil. Evet. Arc tangens bu kotangensi koy belə yazın bir dənə. 3 pi bölü 2 çıxaq 4 Ay yazaq. sağ ol. Bunu ad belli kənarda hesablayacağım. Mənim o birinci 3'ü 3 kimi açmaq olmaz. Birinci 3'ü 3 kimi açmaq olar. Bəli, dedim bəlkə orada səhv eləmişəm. Yo. Bilirsən ya tangensin təyin oblastı bax qəşəng cümlə demişəm sizə. Hər dəfə yadınızdan çıxardırsınız. O sualı özünə verəndə bizə dənə düşün. Müəllim deyirdi ki, çöldəkinin qiymətlər çoxluğuna daxildirsə olar. Çöldəki tangensli. Tangensin qiymətlər çoxluğu mənfi sonslu müsbət sonslu. Deməli olur. Aydın oldu. Yəni bax bunu elə bil şübhəli qaldınsa o sualı özünə bil. Müəllim deyirdi ki, çöldəkinin qiymətlər çoxluğu 3 tangensin qiymətlər çoxluğuna daxildir. Deməli olur. Bəs niyə o birisini 4/1 kimi yazmıyor? Hansını? Tangens. Tangensin qiyməti. Gəlib kənarda hesablayıb çevirin. Onlar da Hə olar. Prosto mən niyə elə yazmıram? Yenə bu bir o çevirmənin o birisini deyim. Sadəcə bunlar onlarla verməyiblər. Yəni bax tangens 4/1'i nətər yazacağım? Belə deyək. Tangens, kotangens 4'ü. Gərək onu nətər yazılsam? 1 bölək tangens 4 o da bizə sərf eləmir. Arkın 1 böləyini biz bilmirik. Onlarla 1 bölək olanda ki indi getdik. Beraber. Gəlin onlar orada gözləsin. Bunun birincisi bizə 3 verir. gözlədim. Arc deməli tangens
İndi yoldaşlar görürsünüz ad müxtəlifdir. Mənə dəyişmə lazımdır. Amma çöldəki də tangensi. Mən gəlməliyəm mənfi pi bölü 2 müsbət pi bölü 2 aralığına düşməliyəm. Ona görə kotangens 3 pi bölək 4. 3 pi bölək 4 niyə? tangens. Saat 4. Gəlin görək. Birinci növbədə mən səhv eləməmişəm ki, ad dəyişəcək. Nə olacaq? Kotangens 4. 3 pi'dən nəsə çıxanda tangens mənfi atmayacaq qabağa. Üçüncü növbə düşürdü. O da kotangens 4 edir. Deməli səhv Tam eləməmişəm. çöldəkini? Hə, düzəl. İndi bircə dəqiqə. Qiymətə bax. 3'ü vuranda 3 tam %14'e. 9 tam neçə? 2'ye böləndə 4 tam neçə? 4 tam neçədən 4 çıxanda 0 tam neçə? Ya burada incəlik yoxdur. Pinin yerinə konkret qiymət. Ona bərabər. Məncə müsbət olaraq qalır elə. Qədər az 3 pi'dən 3 pi bölək 2'dən alfa çıxanda tangens müsbət. Bəli, bura qədər eynidir mənim. Bu görə harda səhv eləmişəm, mən onu axtarıram. Bəlkə indim mən də səhv eləyəcəm. Bir dayan. 3 pi bölək 2 çıxaq 4. İndi getdik ikinciyə. İkinci. O bir sonra ne? Onu silin. Yok 30. sual diye. Kotangens tangens altı. Beraber. İndi elə beraber. İndi gəlin diqqət yetirək. Ark kotangens tangens 6. Bu beraber. Yoldaşlar adın değişmesi bana lazımdır mı? Evet. Mütləq çünkü kotangens. Kotangensin qiymətlər çoxluğu nədir? 0 pi. Yəni 0 pi aralığına qiyməti düşmə. İndi gəlin baxaq. Deməli 5 pi bölək 2'dən çıxsa, onu deyirsiniz ki, müəllim, hardan bilirsən? Yox, baxan ki. Məsələn, 5 pini beynimdə 15 kimi götürürəm. 2'yə böləndə 7 tam nə qədər? Baxıram ki, bu ödəyir. Həm də ad dəyişməsi lazımdır. İndi getdik. Ki, mənfilik də ödəmir. Bu bircə dəqiqə hələ o mənfisinə baxacaq. Ark kotangens, burada kotangens, deməli 5 pi bölək 2 çıxaq 6. İndi gəl baxaq. 5 pi nə demək? Uşaqlar. Bax, 2 pi üstə gələk. 2 pi üstə gələk. Pi bölək 2 deməkdirmi? Bax, bu 5 pi var. Parçalayırıq da. 2 pi üstə gələk pi bölək 2. 2 pi'ni tulladıq getdi. Bu kuruqdur. Pi bölü 2'dən nəsə çıxanda ad dəyişir yoxsa dəyişir? Dəyişir. Ad dəyişir. İşarə dəyişmir. Ad dəyişəcək olacaqdır mı? Tangens 6. İşarəni də yeni saxlamışdım. Onsuz da müsbətdir. İndi getdik. Buna bərabər. Buna 5 pi böl 2 çıx 6. Hər birini ayrı-ayrı hesapladım. İndi gətirin yazaq yerinə. Üstə gələk. 3 pi bölək 2 çıxaq 4. Üstə gələk. 5 pi bölək 2 çıxaq 6. Bundan bunun cəmi nə elədir? 8 pi bölək 2. 4 pi. Bu 10. 2'lə çıxanda 8. Demək ki, belə çarp yoxdur. 8 yox, 7 edir mən. Mən 4 bir çıx 7 eləyir, o da Y variantıdır. Cavabı nə veriblər ki? Cavab da Y variantıdır, düzdür. Ana deyib söz. Problem yox. O yenə deyirəm, problemlər nə vaxt yaranır? 17 dərəcələrdə. 17 dəqiqə söhbəti var. Çox yaxın ədədlər olanda orada problem yox. Aydın oldu, bax bunun da həll yolu budur. Sonra 31 dediniz. Müəllim 31-ə baxmayın, həll elədim, tapdım. O da bundan da elə eyni demək olar. Qoy bir dənə də ona da baxaq, ev yox. Gəl bir dənə də ona baxaq. 31.
Ya buna vaxt sərf eləmişik. Bir dəfəlik bilək ki, bundan tutar. 2 arc tangens. Burada da kotangens. Neçə? 5. Üstə gələk 3 arc kotangens. Tangens 3. Belə oldu. Cəmini hesablayın. İndi gəlin yoldaşlar, ad hesablayaq. Bu Üçü. kotangens. Bu ad dəyişməlidir. 3 pi bölü 2-dən çıxmalıyam 5-i. 5'i. Bu tangens məhdər çoxluğuna düşür. 3 pi bölü 2-dən də nəsə çıxanda qabağa mənfi turlanır. Gəldik bura. Burada deməli ad dəyişməlidir. Yenə elə 3 pi bölü 2 çıxaq 3'ü. Depkadı getdik, qalanda 0. Mənfi çıxmaq. Aydın oldu. Sonra 33. Hani 33? Bu 32'də qoy bir dənə də bu sinusun dəyişməsinə baxaq. 32. Deyir ki, arc sinus kosinus 4. Yoldaşlarım, mənə nə lazımdır? Adın dəyişməsi. Adın dəyişməsi lazımdır. Düzdür? Qiymətlər çoxlu, qiymətin də mənfi pi bölü 2, müsbət pi bölü 2 aralığına düşməsi. Ya baxaq. 3 pi bölü 2 nə eləyir? 4 tam nə qədər? 3 pi bölü 2 4 tam nə qədər? Düz dedim yoxsa yox? 9 2'ye böləndə 4 tam nə qədər? 4 çıxanda mənfi 0 tam nə qədər? Mənfi pi bölü 2 müsbət pi bölü 2 aralığına düşür. Arc sinus 3 pi bölü 2 çıxaq 4. Düzdür? Yoldaşlar 3 pi'dən nəsə çıxan kimi qabağa bir dənə mənfi turluyur. Arc sinus da o mənfini qabağa çıxardır. O da beraber. Hadi bu da bunu öldürür. Mənfi de var qabağında. 4 çıxaq 3 pi bölü 2. Tekrarda da bu. Şimdi buyurun. Neçə dediniz? 33. Aydın. 33. Arc Onun kosinüs hər tərəfini kosinüs deyirik. Kosinüs də zamanında işarətləmişdir. çox düz. Üstə 3 böyükdür. 1 bölək 2. Yoldaşlar, kosinüs azalan idi yoksa artan idi? Azalan. Her tarafın azalanları kosinüs yanda işaret neyini değişir. Her tarafın kotangens yanında da işaret değişir. Kosinüs yanında da işaret değişir. Ama tangens yanında ve sinüs yanında işaret neyinemeyecek? Değişmeyecek. Gör ne dedim? Her tarafın tangens yanında, kotangens yanında, tangens yanında ve sinüs yanında işaret değişmiyor. Niye değişmeyecek? Onlar artandı ona göre. Ama azalan olanda işaret değişmez. Ama bir şeye dikkat etmek lazım. Birinci evin içi, sonra evin çölü. Birinci bu təyin olunmalıdır. Bu təyin olunması için mənfi 1 kiçikdir, beraberdir. X'in kvadratı çıxaq 4x üstə gələk 3 kiçikdir, beraberdir. Bir şərti neynəməlidir? Ödənməlidir. Bunu həll eləmir. Ehtiyac yoktur. Niye? Bunu kotangesiyim. Aldığım cevapları burada yerine yazacağım. Görüm hansı ödükse həll oldu. Şimdi getdik. Her tarafı neynədir? Kosinüs alır. X'in kvadratı çıxar 4 tane x üstə gələk 3 kiçikdir nədən? 0'dan. Bu birinci, bu da ikinci. Bunun həlli 1-3. 1-3. Düzdür. Uşaqlar, buraya yok bakın yoldaşlar. Bu ifade 0'dan kiçikdirsə, ədəb 1'dən dönəndən kiçik olmayacaq mı? Bunun sağ tərəfini həll eləməyə ehtiyac yoxdur. Götürüb bu birisini həll edəcəm.
Hansı? X'in kvadratı çıxart 4 tane x üstə gələk 3 böyükdür bərabərdir mənfi 1-dən. Bu da x'in kvadratı çıxart 4x üstə gələk 4 böyükdür bərabərdir 0. Yoldaşlar, bunun da həlli mənfi sonsuzluğu müsbət sonsuzluq. Düzdür? İstənilən halda ödəyir da bu. Təsərrümat üsuludur. Bəli, müxtəsər sıfırdan böyük bərabər. Bununla bunun nəyi? Kəsişməsi. 1 kəsişir 2 ilə o da bərabərlik 1, 3. Yoldaşlar, bunu yazmadan birbaşa elə həll edərsiniz, cavabı ala bilərdiniz. Amma bu misal üçün cavab ala bilərdik də, ola bilərdi başqa misallar üçün problem yaşayaq. Sonra 34-ə baxdım mən. 34. Funksiyasının təyin oblastını tapın. Gəlin indi diqqət yetirək. Bu funksiyanın təyin oblastını tapın. Funksiyanın təyin oblastını, kökaltı funksiyanın təyin oblastını tapmaq üçün yoldaşlar necə olmalı? Böyük bərabərdir 0-dan. Bəli, o bayaqki kimi. Çox düz. Onu nəzərə al. Nəzərə almasan sən ki. Böyük bərabərdir 0-dan. Bunu keçirsək o üzə 1 bölək 6 böyükdür bərabərdir arc sinus x bölək 2 çıxart 3-dən. Hər tərəfi linear sinusluyan. Bunun hər tərəfi sinusluyan kimi bu 2-də 1 verir. İşarə dəyişməyəcək. Niyə? Sinus artan funksiyadır. Ona görə argumenti böyüyünə böyüyür uyğuncadır. Mən deyəndə axı baxırdıq harda artan, harda azalan. Arklarda harda artan idi? Arkda Hə, siz eləcəsiniz deyirsiniz axı, ona görə deyim. deyindi mən arkın demirəm da. Söhbət nədən gedir? Bir də mən bayaq Kosinusda dediniz eləmirik. Onu nə artan, nə azalan olmadığına görə eləmirik elə kosinusdan kotangensə. Yoxsa azalan olmalıdır görə. Azalan olduğuna görə, ark kotangens azalan, ark kosinüs azalan olduğuna görə işarə dəyişir. Bildim. Yəni azalan və artan funksiyalarda argumentin böyüyünə kiçik uyğun gəlir. Əgər bu bundan böyüksə, bunlar argument deməkdir. İndi bura sinus yazanda bu bundan böyük olacaq. Amma kosinüs yazanda bunda işarə dəyişəcək. 2-də 1. Bunun da hər tərəfini sinus duyanda x bölü 2 çıxart 3. Bir də ikinci halda isə mənfi 1 kiçikdir bərabərdir. X bölü 2 çıxart 3 kiçikdir bərabərdir nədən? 1-dən. Düzdür? İndi yoldaşlar hər tərəfi 2-yə vuraq. 1 mənfi 6 x kiçikdir bərabərdir 7-dən. Bu burada gözləsin. Hər tərəfinə 3 əlavə edəndə 2 kiçikdir bərabərdir. X bölü 2-dən o da kiçik bərabər 4-dən. Hər tərəfində 2-yə vuranda 4 kiçikdir bərabərdir x-dən kiçik bərabərdir 8-dən. İndi gördünüz, onu yazmasaydıq burada cavab təkcə bunu götürərdik. Amma indi baxın bundan bunun kəsişməsi. Yəni hər ikisini ödəməlidir. 1 kəsişir 2 ilə. O da bərabərdir 4-dən 7-yə. Belə bir çarpım. Oldu. Sonra 35. Müəllim, bu Bəli. 35-i də bunu kimi eləyirik. Sadəcə x kvadrat plus 1 mənfi 1 müsbət bir aralığına yerləşir. O da 2-dən həmişə kiçik olduğuna görə mənfi sonsuz müsbət sonsuz olur.
Yox, sıfır mənfi bir aralığında götürsək, birinci tərəfi mənfi sıfır müsbətsə, sonra iki tərəfi yenə sıfır ödəyir. İki tərəfi sıfır edirəm, iki dənə bərabər sistem. Onda çatışması sıfır. Saat bunlar mənim sonsuz müsbət sonsuz verib, hə? Onu nəyə görə indi verib müəllim? O da səhv verib. Səhv verib də, bizdə Hə. dəqiqə sizlər niyə elə verib? Qaydanı Mən yarısı testi tuturlar, sıfır yarısı almışam orada. niyə izah Amma edib? normalda da 0 olmalıdır da müəllim. Bizə dəqiqə izah edəcəm. Normalı sıfır, bəli. Məsələ nədir? Bunlar birinci yanaşmanı düzgün yanaşıb, ikincini düzgün yanaşmayıblar. Məsələ nədir? Diqqət yetirin. Arksinusun qiymətlər çoxluğu nədir? Mənfi pi bölü 2 müsbət. Argument özünü öldürsə də mənfi pi bölü 2 müsbət pi bölü 2 olacaq mı? O da hər zaman 2-dən kiçikdirmi? Cümləyə bax. Bütün təyin oblastında ödəyir. Bunlar da başa düşün ki, təyin oblast mənfi sonsuz müsbətdir. Yox. Arkın təyin oblastı mənfi 1. X Mənim orada 2 radiandır. 2 radiyandır. Bak görsən papağı yoxdur axı. Bəli. Belə oldu. Hər tərəfdən 1 çıxanda mənfi 2 kiçikdir bərabərdir x kvadratından, kiçik bərabərdir 0-dan. Bunu da ödəyən bircə dənə x bərabərdir nəymiş? 0. Bunlar niyə tutub mənfi sonsuz müsbət sonsuzluq verib? Belə başa düşüblər ki, təyin oblastı bütün həmişə ödəyir. Yəni belə deyək də, həmişə arksinusun qiyməti 2-dən balacadır. Amma nəzərə almaq lazımdır ki, arkisinus təyin olunmalıdır. Orada səhv yazıblar. Məsələn, bir elementar bir sual yazın. X minus plus 1 böyükdür mənfi 2-dən. Tutaq ki. İndi baxın, kök altı ifadə mənfi 2-dən böyükdür. Mən deyə bilərəm, bunun həlli mənfi sonsuzluq müsbət sonsuz. Yox. Kökün altı təyin olunmalıdır. Mənalı olmalıdır. İndi burada da ark mənalı olmalıdır. Ona görə burada x üstə gələk bir böyük bərabər. İndi burada da mənası olmaz üçün belə götürürük. Cavabın səhv veriblər, orada 0 olmalı. Hə. Bu əvvəl. Amma 36-ya da baxarıq da. Yaxşı. 36-dan mən 9 aldım. Bir dənə 36-ya baxıb sonra 37-yə baxacaq. Tələsmə 36-ya baxıb sinus arc sinus x bölü 2 bərabərdir 5x üstə gələnlə baxın. Bərabərliyi deyil doğrudur. İndi gəlin diqqət edin. Bu yoxdur. Bax bu yoxdur. Bərabərlik bu yüzü yoxdur. Bu hansı arada dəyişir? X bölü 2. Çöldəki funksiya sinusdur, düzdür. Deməli, mən nətər eləmir? X bölü 2 kiçikdir bərabərdir 1-dən, böyük bərabərdir 1-dən. Səhv eləmədim ki. Bir də tənliyin həlli olması üçün deyir də misalın şərtində. Bir də elə bir ki, sinus alfa nəyə bərabər ola bilər? Yenə mənfi bir müsbət bir də. Yəni, bərabərliyin bu yüzü yenə nə olmalıdır? Mənfi bir arasında. 5x üstə gələk a kiçikdir bərabərdir 1-dən, kiçik bərabərdir mənfi 1. Böyük bərabər. Sonra bir də x bölü 2 bərabərdir 5x üstə gələk nəyə? A-ya. Niyə? Bunu öldürəndə bu qalmayacaq. İndi getdik bir əlliyi. X-imiz hansı arada dəyişir? Mənfi 2, 2. Mənfi 2 kiçikdir bərabərdir x-dan. Kiçikdir bərabərdir müsbət 2. Yoldaşlar, hər tərəfi mənfi 5'e vuran bundan toplayaq mı? A qalsın təkcə. Mənfi 5'e vuranda yerləri dəyişəcək. Mənfi 10 kiçikdir bərabərdir. Mənfi 5x kiçik bərabərdir 10'dan. Alt-alta toplaya bilərəm bunları. Bundan bu. Mənfi 5 niyə oldu ki? X'e baxdım buna. Oy, mənfi 5 yazdınız. Mənfiyə vurdunuz.
Bu da mənfi 5'e vurmuşam. Hə. Bu her tarafı mənfi 5'e vurmuşam da. Bu mənfi 5'e vur. Bu yüzden bunu mənfi 5'e vurup bu Hə, yüzden. dedim yəqin 5-ə vurur, üstünə A gələrsiniz ki, soldakıları bərabər əsdərsiniz. Problem yoktu. O da olur. Hı. Burada da şimdi bundan bunu toplayanda ne verecek bize? Mənfi 11 çiçektir beraberdir. A'dan o da çiçek beraberdir neden? 11'de. Aferin. Bundan ne bu? Buradan da yazılı işler ne demekti? Bu demekti. Tamam. Hesabı ne verirler bile. O bir şey O bir şərtdə niyə baxmağa ehtiyac qalmadı? X-ə qiymətlər verdikcə gəl bu alını alacaq. Yəni orada elə bir problem yox. Hətta belə də eləyə bilərdiniz. Yəni mən biraz böyütdüm, bunu yazdınız. Bunu da yazdım. Buradan X-i tap, X-in qiymətini gətir, burada yaz yerinə A-nı tap. Həmin cavab almış. X-i buradan tap, gətir yazayım, burada yerinə. Sonra 37 tiplerden 37. Aydın. Bunu sayfa koysun sayfa için yazıp ayrı ayrılıkta hesaplamalıyım. Nerede olacak? Hesaplayabilirsen. Başka evler var. Öyle. Bunu axı biz tank istəyirdik. Elə sinus diyorduk. Görürsünüz, bir neçə dənə dalbadal onu verir. Sonra başkası verən ki dolaşırsınız. İndi bak, Amma bunu iş bucaqla eləmirdik ki. da bunu iş bucaqla eləyirdik. Da buna dairə işinə ehtiyac yox idi axı. Və niyə sinus deyək ki? Sinus damıra. Hə. Sinus damıra. Buna bir yoldaşım deyir ki, yəni belə də yaza bilərəmmi? Tangensi sinus bölək kosinus. Bəli, yaza bilərsə. Elə bil ki, sinus, arc sinus 7'də 2, məxrəcdə də kosinus, arc sinus 7'də 2. Elə orada yenə şu bucaq tətbiq edəcəm də kosinusa. Elə buna biz bir alfa deyirdik. Bu olurdu tangens alfa. Düzdür. Bucağımız da belə olurdu. Sinus alfa bərabərdir nəyə? 7'də 2'yə. Bura alfa yazsam, bura 2 yazsam, bura 7 yazsam, bura kökdə 45 yazacaq. Məndən də tangens soruşur. Bunu buna yazsam. O da bərabərdir ki, böyle 3 kökdə 5. Belə cavab var. Var. Aydın oldu. Sonra. Müəllim, yadıma düşmüşkən bir sual soracağım sizdən. Siz bir dəfə qeyd dediniz, adi funksiyada deyirəm. Sorsan ifadədə sabit var isə biz üçbucaqdan istifadə edirdik, qayda ilə idi. Hə, trigonometriyada soruşulan ifadələrdə bir trigonometriya veribsə, ifadədə sabit varsa üçbucaq qurursan qeyd et. Bildim. Sonra bak 38'de şu artı bu görsen en üç bucağa gelmiş. Toplama kimi yazmak lazım. Biraz uzun gelecek. Eybi yok. Yani bu bir olacak da. Tangens arctangens değil. Elə bunu bir başa yazalım. 5'te 2. Üste gele. Tangens arc kosinüs 5'te 4. Sonra 1 sağ 5'te 2 Burak tangens arc kosinüs 5'te. Onda iş uzak eleye kenarda çatapak çetirek kıymetlerini yazalım. Bu da kosinüsü da 4'tü, 5'ti, burada 3'tü. Tangenste ne verecek? 3 bölü. 5'te 2 üstə gələk. 3'ün 4'ə 1 çıxaq 5'də 2 vuraq 3'ün 4. Qarşı bizə nə bulsundur? Sonra bir dənə 39'a da diqqət yetirək mi? 39 40. O ikini vurdumca yükseldi. Yok 2 qat arqım etdi.
Kosinüs 2 alfanın çıxışı. Otuz dokuz. Deyir ki, funksiyasının təyin olması. Cəm şəklində verilən, fərq şəklində verilən funksiyaların təyin olmasını tapmaq üçün biz nə edirdik? Ayrı-ayrı arc, sinus, deməli 2 dənə x minus 3 üstə gələk, 1 bölək, kök altında arc, kosinus x. İndi gəlin. Yoldaşlar, nətər olmalı? Arc sinus 2x minus 3 böyük bərabərdir sıfırdan. Bu birinci. İkincidə isə arc kosinus x böyükdür nədən? Sıfırdan. Bunu mən qısa bir başa yaza bilərəm. Gəlin amma elmi izahını verim, sonra yaxşı belə deyim, sonra bir elmi izahına keçək. Sinus tək funksiyadır, düzdür. Argument mənfi olanda mənfi olacaq, müsbət olanda da müsbət. Düzdürmü? Yoldaşlar, deməli bu argument nə olmalı? 2x minus 3 müsbət olmalı. Sıfırdan böyük. Sıfıra bərabər ifadə. O hara qədər gedəcək? 1-ə kimi. Arka görə biri neynəmir? Başqa. Kiçikdir bərabər 1-ə. Gördünüz, qısa bir başa yazdı. 3 kiçikdir bərabərdir 2x, kiçikdir bərabər 4. 1,5 kiçikdir bərabər x-dan, kiçikdir bərabər 2. Arc kosinus böyükdür sıfırdan. İndi gəlin diqqət edin. Yox, edik. Arc kosinusun qiymətlər çoxluğu nədir? Sıfırdan pi. Sıfırdan pi. Sıfırdan pi-yə. Müsbət olmalı. Arc kosinus sıfırı nə vaxt alırdı? 90. Pi bölü. Yəni, Pi bölü 3. 90. argumentə Yəni pi bölü 2-yə qədər getməlidir, amma pi bölü 2-ni almamalıdır da. Bax, onu demək istəyir. Bəli. Yaxşı, eybi yox. Gəl indi yazın. Ya bu təyin oblastı. Bax, diqqət yetir. Hər tərəfi kosinus deyə bilərəm. İşarə neynəyəcək? Dəyişəcək. X kiçikdir. Arc belə kosinus sıfırdan düzdür. Hər tərəfi kosinus tadında. Kosinus da sıfırı nə vaxt alır? Kosinus sıfırdan alır. X. Bax, bunu demək istəyir. X kiçikdir nədən? 1-dən. Amma arcın mənası olsun deyə -1 kiçikdir x-dən kiçikdir nə olmalıdır? 1-dən. Bax, bunu demək istəyir. Yəni, kosinus bir dənə sıfır almamalıdır. Yəni, arc kosinus. O da sıfırı 1-də alır. İndi yoldaşlar, bununla bunun nəyi lazımdır bizə? -1-i də almır da müəllim. Niyə? -1 bizdə də sıfır almır mı? Qadan alır. Arc kosinus -1-i nə vaxt alır? -pi bölü 2-də. O. 3 pi bölü Müsbət 2-də. pi-də. Havala müsbət pi-də. Onda bunu tamam. Ola bir Müəllim, 0-90-da bir də 270-də almır. Qadan alır. Kosinus, sinus yox. Müəllim, kosinus Havala kosinusun qiymətlər sinus 0-da 0 alır. Bir də kosinusda 90-da bir də 270-də 0 alır da. Bu arcdır da, indi onu nəzərə alma da, sən o ehtiyac yoxdur ona. Bax, hər tərəfini neynəmişəm? Kosinusdamışam. Bayaqdan demədik, kosinus yanında işarə dəyişir. Dəyişmişəm işarəmi. Kosinus sıfırdan nə alır? Yazmışam 1. Arc kosinusun mənası olması üçün -1 aralıq olmalıydı. Sadəcə biri neynəmir? Almır, yuxarıdakına görə. O bunun təyin oblastıdır. İndi bununla da bunun kəsişməsində boş olmalı. Elə bir cavab olmalı. Nə verirlər? Yox. Tam ədədlərin sayını tap, yoxdur.
Aydın değil. Heç bunu həll edip bunu alandan sonra bunu həll eləməyə ehtiyac yok idi. Niye? Acana baş dətsəydik, deyərdik ki, nə olur olsun x -1 aralığı olacaq. -1 ilə də bunun kəsikməsi olmayacaq. Deməli cavab nə olacaq? Olsun. Nərmin aydın olmadı bu. Oldu müəllim, mən yazmışdım onsuz. Prosta o -1-də qaldım. Onu da bildim. Bak, arkosinüs -1 nə vaxt alır? Pi'də. Hə, Kökün altında da pi'nin mənası var. bildim həmən. Şimdi getdik gör. Kosinüs üstünü yazmamış bir tane yazın 2 alfa. Beraber 2 kosinüsün kvadratı alfa çıxart 1. Bunları keçəcək toplama üstünlarını. Bunu keçəcək. İndi gəlin diqqət yetirək. Kosinüs 2 arc tangens 3. Ola beraber 2 kosinüs kvadratı arc tangens 3 minus 1. Deyirsiniz ki, müəllimə kvadrat olanda fikir vermədən adi qayda ilə qiymətini tapırıq. Sonda nəyə yüksəldirik? Kvadratda. Kosinüs, yəni kvadratdır da burada. Elə verilməyib. Bax, üstür yazdım. Kosinüs 2 alfa nəyə bərabər? 2 kosinüs kvadrat alfa çıxart 1. Kosinüs arc tangens 3. Bize bunu verir. Alfanın yerinde bu dayanır. Şimdi bunu hesaplayıram. Kıymetini yerine yazanda kvadratı yükselir. Arc tangens 3. O da beraberdir. Buna alfa diyen kimi kosinüs alfa. Şimdi yoldaşlar. Gelin dikkat getireyim. Bura alfa yazsam. Bura alfa yazsam. Bura 90'dı. Tangens. Bura 3'tü. Bura 1'di. Buradan kökte 10. Deməli, bu da 1 bölü kökte 10. Gətirib buradasa yerine yazsam. 2 vurulsun 1 bölü 10. Kvadratlı diye köksüz yazdım. Deyəcək. Çıxart neçə? 1. O da beraberdir. -5'tedir. Tabii. Aydın oldu bu suallar. Şimdi bunu bir tane tekrar işleyeceği ki her şey qaydasına düşsün. Şimdi getdik. Topluya baxırıq müəllim. Getdik toplayıyoruz. Hardan qalmışıq, oradan baka gedir. Tangesdən qalmışıq. Çevirmələr, bir də tərslər. Aydın. Getdik. Tangensten baka gedir. Buyurun. Biraz süratli olalım. Yeni sorularınızı gelsin. Biraz bak. Buyurun. 9. 9. Beraberliğini ödeyen A parametrinin mümkün. Tangens 5x minus 1 bölü 4. Beraberdir. Kökün altında A kvadratı çıxar. 5A üstə gələk 6. Beraberliğini ödeyen A parametrinin bütün mümkün qiymətlər çoxluğunu tapın. Tangensin qiymətlər çoxluğu nə idi? Mənfi sonsuzluq, müsbət sonsuzluq. Tangens istənilən qiymətini yenilir, alabilir. Deməli, burada heç bir problem yoxdur. Burada da problem yoxdur. Sadəcə kökün nəyi olmalıdır? Mənası. Yəni, A'nın kvadratı çıxar. 5A üstə gələk 6 böyük bərabərdir 0. Mənfi sonsuzluqdan 2'ye birləşir. 3'dən hara? Müsbət sonsuzluq. Bəli. Mən birbaşa mənfi müsbət sonsuzluq götürmüşəm. İndi bax, sən mənfi sonsuz, müsbət sonsuzluq götürmüşdün. Kökün altında A'nın yerine deməli
A'nın yerinə məsələn 2 onda 5 yazanda ödəməyəcək. Mənfi 7, bəli, düzdür. Bəli, buyur. Müəllim 25-i biraz araşdıra bilərik. Yox, 15'i araşdıracaq, hələ tələsmə. 14, 15. 13-cü sualda yəqin ki yazılıbdır. A, x pi bölü 2 deməli üstə gələk pi kalır. X fərqlidir. Pi bölü 2 üstə gələk pi kalır. Nə vaxtdır pi bölü 2-də təyin olunmayan funksiya var? Hansı funksiya təyin olunmuyor? Hangisi? Deməli, tangens funksiyası. Düzdür? Deduktoru getdi adı variantı. İndi 12'ye bax, pikalardan deyil fərqlidir. Kotanges'ta. İndi getdik 14'ə. Yoldaşlar, 14'ü çoxlu izah edəndə bunu düzgün izah eləmirlər. Bilirsiniz necə izah edirlər. Qayıdıb sinusa baxırlar, belə edirlər. Sinusun təyin olması mənfi sonsuz müsbət sonsuzluq olduğundan cavab mənfi sonsuz müsbət sonsuzluq yox. Elə deyil. İçəridəki funksiyanın qiymətlər çoxluğu söldəki funksiyanın təyin olunması. İçəridəki funksiyanın qiymətlər çoxluğu mənfi 1, müsbət 1'dir. Bunu dərəcəyə çevirəndə deməli mənfi 57 müsbət 57 dərəcə deməkdir. Yəni 17 dəqiqaları da var, heç ona ehtiyac yoxdur. O aralıqda tangens həmişə təyin olunub, yoxsa təyin olunmuyor? Olunub. Tangens 90'da təyin olunmuyor da. O aralıqda həmişə təyin olunub. Hansı x-lar üçün? Bütün x-lar üçün. Bütün x-lar nədir? Mənfi sonsuzluq, müsbət sonsuzluq. Buna görə cavab belədir. İndi mən burada verməyiblər. Mən bunu dəyişib kotangens eləyəcəm, cavab dəyişəcək. Baxın. Gəlin indi tangensin əvəzinə kotangens yazın. Sıfırda təyin olunmayıb deyə sinusun sıfırında təyin olunmayacaq. Bəli. İndi yoldaşlar, bax, bu belə olsa. Kotangens. Düzdür? Bunun qiymətlər çoxluğu. Mənfi 1, müsbət 1. Yenə dərəcə kimi nə deməkdir? Mən burada sıfırdan önce məhdudlanacaq da mənfini almayacaq. Sıfırdan məhdudlaşmayacaq. Belə Niyə kotangesdə sıfırla pi deyil müəllim? Bu da mənfini almaz da. arklardadır. Bu eləcədir axı. Yenə qatdım. Yenə qatdım. O arklardadır. Yaxşı. Burada indi nəyə diqqət yetirmək lazımdır? Bu arada kotangens həmişə təyin olunub mu? Bax bu arada. Xeyr. Niyə? Sıfırda təyin olunmur. Yaxşı. Deməli mən nə iş görməliyəm əslində? Mənfi 1'dən çıxartmalıyam bir dənə nəyi? Sıfırı. Yəni sıfır neynəməz? Olmaz. Yaxşı, sıfır nə vaxt olmaz? Sinus x fərqlidir nədən? Sıfırdan. Çünki sinus sıfırı sıfırda alır axı. Yəni beləcə. Deməli buradan da x fərqli olmalıdır nədən? İk'dan. Sinus sıfırı nə vaxt alır? Sıfırda, pi'də və s. Bunun dövlələri. Deməli bunun təyin olması belə verəcək. O yuxarıdakı kimi. Ama bu kafamıza çıxsa mən cavabımıza gəlməz, bunu belə dərəcəyə çevirək. İndi gəlsin də mən də bura nəyə gəlmişik bu səhər-səhər? Gəlmişik ki o kafamıza çıxanda ağlımıza gəlsin ki orada bir belə demişdi. Ben diyor olmur axı. Aydın oldu. Yəni ben bura onun ötəri yığışmışım da o ağlımıza gəlsin. İndi mən yenə deyirəm, bu sual orada verilməyib. Üstündən səthi keçib gedərəm, amma dərindən ürkər. Başa düşür ki, bu belədir. Orada kotangens versəydi, dəyişəcək. İndi bir də bunun 15'i var. 15'te ise tangens kosinüs x. Düzdür. İndi yenə kosinüsün qiymətlər çoxluğu mənfi 1. Bu da mənfi 57 dərəcə, müsbət 57 dərəcə.
Düzdür. Bu arada həmişə təyin olunur, Dilarə. Tangents bu arada həmişə təyin olunur. Hər mənfi sonsluq, müsbət sonsluq. İndi yoldaşlar, gəlin bunu belə yazaq. Tangents kosinus x. Belə tangents yox, kotangens. Kotangens kosinus x desək. Gəlin diqqət yetirin. Mənfi 1, 1. Düzdür. Mənfi 57. Müsbət 57'dir. Yenə sıfırdan eynəmiyik. Təyin olunur. Deməli, mən nə iş görməliyəm? Kosinus x fərqlidir nədən? Sıfırdan. Ay sağ ol. Tıplarını Mehmet görsem ağzına geldi. X fərqlidir. 1/2. Ben dedim, ben buna da ondan ötər gəldik. Ben burada ondan ötər gəldik ki, ben bunu ölçəlim. Deməli, x fərqlidir. 1/2 üstə gələk nədən? Qaldı. Aydın oldu, bu niyə 1 olur? Qaldı. Sonra. Gelin uşaqlar yığılır kimi smaliklər gelir. Belə. Belə. Sonra. Belə məsəli sual demişəm. Belə. Belə saxlayıb belə. Bəyri dünyanın düz insanı. Getdik. Yəni, həmin belə eləmişim. Belə nəsəs edim. Səydə. Sonra. Deyəsən dərs haqqında fikirləşin, geç onu fikirləşin, bazı. Elə şeylər fikirləşib yazırlar ki, gəlib çatırlar, bir də görsən. Sonra, buyurun, deyin gəlsin. 24 var məndə. Neçə? Neçə dedik? 24. Bir dənə 20'ye baxın sonra. İndi bax, fx funksiyası verilibdir. Bərabərdir. 2 dənə kosinus m minus 3 bura x üstə gələk 2 20. Bir dövrün t bərabərdir pi bölək 5 olarsa gx bərabərdir 4 tangens. Bu da sen bilirsən, mən ehtimal edirəm ki, nə itirmişsən. Modul. Ne oldu? T'də bərabərdir pi bölək 7'ye. Şimdi baxaq, kosinusun üstü tək olanda, deməli 2 pi bölək modulda m minus 3 bərabərdir pi bölək 5'e. Modulda m minus 3 bərabərdir 10'a. M bərabərdir 13'dür. Bir də m bərabərdir mənfi 7'dir. Necə? Bu kosinüsün dövrüdür. Bax, dərsə baxmamışlar. Gelip baxmaq lazım da. Ben dedim ki, yok, dünənki dərsə yox, o gün çünkü birinci dərs. Telefonda bir bax, ta. Hə. Bax, bu m minus 3. O dərsə mütləq baxın. Ona baxmazsanız boşluq yaranacaq. Orada qaydanı qəşəng izah etmişəm. M minus 3. Deməli, kosinüsün üstü tək olanda dövrü 2 pi bölək qaldı. Orada yazmışım. Tangensdə isə təkcüd fərq eləmir. Pi bölək modulda n plus 2 bərabərdir pi bölək 7'ye. Buradan da n bərabərdir 5 eləyir. Bir də n bərabərdir mənfi 9 eləyir. İndi səndən də ən kiçiklərini soruşun. Bunların cəmlərini tapırsan, tutardı. Mənfi onu. Sonra 20 neçə dediniz? Çəkim Ben 5 demiştim, onu da yazdım özüm. Şeyden işaret etmiştim.
21-ci suala baxın. Bax, bunu deyirdim keçən dəfə dərs izah edəndə. Bax, 45-90 aralığında sinus kosinusdan böyükdür. Tangens də kotangens böyükdür. Tangens də hamısından böyükdür. Elə elə. 1-4. Yox, kotangens böyük söhbət eləmir. 1-4. Sonra Müəllim, o 24-də koşuya görə mi hesablamalıyıq? ay yaşa. Bax, koşuya görə mi hesablayacağım? Bəli. Tangens x üstəgələk kotangens x. Yoldaşlar, bunların hasilləri sabit verilir. Ya ondan ya da ki o kotangensin yerinə 1 bölək tangens x elə yaza bilərik bu formunu. İndi gəl diqqət yetirək. Tangens x üstəgələk 1 bölək tangens x. Özü tərsidir. Koşuya görə müsbət olsa 2 müsbət sonsuzluq, mənfi olsa mənfi sonsuzluqdan mənfi 2-yə. Ola işarə verməyib. Emir. Ona görə mən nə yazacağım? Mənfi sonsuzluq. Mənfi 2 birləşir 2-dən müsbət. Əgər desəydi ki, x daxildir birinci rübə, onda təkcə yazacaqdı 2 müsbət sonsuzluq. Desəydi ki, x daxildir 4-cü rübə, onda mənfi sonsuzluq mənfi 2. Heç nə deməyəndə ikisi də yazır. Sonra aydın. Aydın. Deməli, 25-ci tapşırıq. Gəlin diqqət yetirək 25-ə. Sinus x bərabərdir. A üstəgələk B bölək 2 kök altında AB. İndi yoldaşlar, gəlin diqqət yetirək. Bunu yaza bilərəmmi? A üstəgələk B bölək 2, burada da kök altında A. Elə bir ikini qaldırdım yuxarıda beləcə. Ədədi orta, həndəsi ortadan böyük bərabərdir. Amma ədədlər bir-birindən fərqli olan da ədədi orta, həndəsi ortadan böyükdür. Yəni bərabərlik o zaman olur ki, ədədlər bir-birinə bərabər olsun. Misalın şərtində də deyir A fərqlidir B-dən. Bunun surəti məxrəcindən böyük olduğuna görə deməli bu böyükdür 1-dən. Bu ola bilməz. İndi ikincidə bunun tərsin verir. Kosinus x bərabərdir. 2 kök altında AB bölünsün A üstəgələkdir. O da bərabərdir. Kökün altında AB, bu da A üstəgələk B bölək 2. Bu kiçikdir nədən? 1-dən. Bu olar da mümkündür. Üçüncü yoldaşlar tangensdir. Tangensə baxmağa ehtiyac yoxdur. Mənfi sonsuzluq, müsbət sonsuzluq bu həmişə ödəyəcək. Getdik dördüncüyə. Bir alınır, amma yox, sıfır. Eləsin. Məxrəcində həmin qiymətdə sıfır eləyir deyə götürərik. Sağ ol. Kosinus vuraq. Kosinus alfa vuraq. Tangens alfa. Bərabərdir 2-yə. Tangens alfa nə deməkdir? Sinus bölək kosinus. Kosinuslar ixtisar gedir. Amma kənarda qeyd eləməliyik. Kosinus alfa fərqlidir sıfırdan. Yoldaşlar, əslində istənilən ifadənin ixtisarında sıfıra çevirəni kənarda qeyd eləməliyik. Sadəcə yazılış xatirinə onu qeyd eləməliyik. İndi burada ixtisar gedəndə 2 sinus alfa bərabərdir 2-yə. Sinus alfa bərabər nəyə? 1-ə. Sinus 1 olduğuna görə kosinus 0 eləyəcək. Deməli, bu da mümkün deyil. Beşinci. Tangens alfa üstəgələk kotangens alfa bərabər kökdə 2. Yoldaşlar, bu koşu bərabərsizliyinə görə az öncə dedik ki, mənfi sonsuzluqdan inirəmi yazdığımda bayaq. Birləşir 2-dən hara? Müsbət sonsuzluq. Bu 2 bura daxil olmadığı üçün
Deməli, bunlar neyləmir? Ödəmir. Birinci, dördüncü, beşinci. Sesin qiyməti ödəmir orada da yenə götürür. Burada Bəli. olar. Yəni ehtiyac yox. Ek koşu ödəmir. Lazım deyil. Buyurun. Biraz cəld olalım. 31 var müəllim məndə. 28'e bir dənə diqqət yetirək, sonra 31'e. Bu 27 yəqin ki yazılıb da. Tangensin qiymətlər çoxu mənfiyə düşmür. A bəndi, C bəndi, D bəndi, Y bəndi getdi. Qalıb bir dənə B variant. O x oxundan aşağı düşən getdi da. Niyə? Modulda ona görə. Bax, modulda tangens verir. Tangens mənfiyə düşə bilməz də modulda. Ona görə bir dənə B variantı. Tamam. 28. Tangensin üstündə 4 alfa üstə gəlir. Kotangensin üstündə 4 alfa. Bərabərdir 47. Olarsa tangens alfa çıxar kotangens alfa ifadəsinin müsbət qiymətini tapın. İndi yoldaşlar, burada dərəcə indirmə sərf eləməz. Müxtəsər. Tangensin kvadratı alfa üstə gəlir. Kotangensin kvadratı alfanın kvadratı minus 2. Niyə? Birincinin ikinci asili bizə 2'dir. Bərabərlik 47'ye. Burada bu üzə getiləndə tangensin kvadratı alfa üstə gəlir kotangensin kvadratı alfa bərabərlik 7'ye. Yaxşı. Müsbət. İndi məndən orada çıxarlı soruşur, yoxsa üstə gəlir. Çıxarlı. Tangens alfa çıxar kotangens alfa mötərizə kvadrat sadəcə üstə gəlir 2. Bərabərdir nəyə? 7'ye. Müsbətini soruşur, yoxsa mənfisini? Müsbət qiymətini. Evet. Tangens kökdə qalır, baxın, niyə düşürüz? Tangens alfa çıxar kotangens alfa bunu bu üzə getiləndə 5 eləyir, buna kökdə 5. Qaldı getdi. Aydın oldu. Bu da verir. Sonra 30 zat yəqin ki yazılıqda da bu sadə sualdır. Bax, anlala biləcəyi qiymətlərin cəmi. Tangensti dövrü pi bölək modulda K bərabərdir pi bölək 7'ye. Oldu. İndi 31. tapış. Fx bərabərdir. F2 tangens x üstə gəlir. Yoldaşlar 1 bölək tangens x'dir deyə bunu kotangens yazır. Ən böyük mənfi qiyməti özü tərsi olanda nəyə bərabərdir? Mənfi 2'ye. Yaxşı, bu mənfi 2'ni nə vaxt alacaq? Tangens x bərabərdir. Kotangens x'a o da bərabərdir mənfi 2'ye. Hadi bizdən də nəyi soruşdur? Tangens üstü 6x kotangens üstü 6x. O da 1 üstə gələr 1 bərabər nəyə? 2. Qaldı. Sonra gör. Aydındır. Tangenslə bax bu sinusa bənzərdir. Bundan birini işləmişdim. Tangenslə kotangens nə vaxtdır birinci rübdə bir-birinə bərabər olur? 45 dərəcədə. 45 dərəcədə. Bax ki, bu tangens x'dir, nə bilim bu da daha doğrusu bu kotangens. Biri tangensi bir de kotangensi de belə gəlir. Neyse. Buradan gəldi kəsişdi. Bu nə deməkdir? Pi bölək 4. İndi bax. Buradan apsis oxuna qədər məsafəni soruşur səndən. Buradan nə verəcək? 1'e. Məsafə 1'e. Desəydi ki, bax, bura bax. Ordinant oxuna qədər məsafə. Onda pi böl 4. İndi bunun 41'ində də 4-cü deməli, mənfi pi böl 2 0 aralığında. Mənfi pi böl 2 0 aralığında sinus kosinüsündən kəsişməsi mənfi pi böl 4 eləyirmi? O da qiymət kimi mənfi nə eləyəcəkdir? 1.
Yani dördüncü yani burada kesilir. Mesafe kimi de menfi 1, mesafe kimi müsbət 1. Vardı getdi. İndi getdik çevirmeye. Buyurun. Biraz sürətli olaq çevirmədən suallarınızı deyin gəlsin ki, mən hamısına baxa bilim. 41. 41'e kadar kimin sualı var? 41. Tangens 10 derece beraberdir neye? Hayır. Tangens 80 derece Burak kotangens 10 derece. Yoldaşlar tangens 80 derecenin yerine kotangens çevirmeye göre 10 derece yazarak daha durun ben yazmıram ve 90 çıkar falan ihtiyaç olur. Burak kotangens 10 derece. O da beraberlik bir böler tangensi tangensin kvadratı 10 derece. Tangenste adı o da beraberlik bir bölek A'nın neyine? Sonra Benim yoksa 74 bu da neçə? 74. 74. Çok getdi yaxı. 74'e kadar kimin sualı var desin. Neçə? 63 var müəllim məndə. O bir de 63. 51'e bakın sonra. Yok şifa diyor da. Şifade diyelim. Bu yazsın. Bunun birini göstereceğim da bundan çoklu suallar var. Yazmayacağım. Her iki tane bucağının cəminin sinusu beraberdir neye? Köküç bölək 4'e. Düzdür, komşu bucaqları, sinusları beraber, həmişə bunu beraber götürebilirsin ama ehtiyac yoktur. O hardan gelip gel onu yaz. X üste gelen, alfa üste gelen, beta beraber 180. Sevilemedim ki. Uzak takıldı sonra. Alfa üste gelen, beta beraber 180 çıxaq neye? X'a. Elə yazabilirim. Her tarafın sinüs 1 diye sinüs bir ara. Sinüs alfa üste gelir beta beraberdir sinüs 180 çıxaq neye? X'a. Bu da çevirme düsturuna göre 180'den nəsə çıxanda alt değişmeyecek. İkinci rübə düşür diye müsbət sinüs x edir. Elə bu da qiymət buna beraberdir. O da kökdə 3 böləkdir. Eğer bu kosinüs olsaydı, bak burada menfi kosinüs x olacaktı. Tangens olsaydı menfi, kotangens menfi. Ona göre komşu bucaqların deyirlər ki, sinusları beraberdir. Tangensləri, kotangensləri, kosinüsləri əks işarətlər. Müəllim, bir də 55-ə baxarsınız. Bunlar da hamısı 90 dərəcəyə gəlməlidir. Bu belə olanlardan. Burada 90 dereceye gelmeye ihtiyaç yoktu. Bak kosinüs 89'u çevirmeyle yazanda sinüs 1 eləyəcək. Sinüs 1 ilə sinüs 1 getdi. Hamısı gedir. Bir tane sonunda kosinüs 90 qalır. Kosinüs 90'da da 1. Yəni hamısını birə gətirib ixtisar edib axırıncını götürmək lazımdır da. Hamısını ixtisar elə bir ikisini yazan kimi görürsən gedir də. Onun hamısını gətirməyə ihtiyaç yox. Yəni gedişat belə gedir də. 56-da da, 55-də də belə misallarda. Sonra biraz daha dolar. Müəllim, 63-də hesablamışam. Tangens alfa bölünsün kotangens alfa. O bizə nəyə verirdi? Yadımdan çıxıb. Tangens alfa bölünsün kotangens alfa. Kotangens alfanı açırıq bir bölünsün tangens alfa kimi olur. O da tangens kvadrat alfaya çeviririk. Ayvalara ihtiyaç yok.
Belə alırsa, bunlar bir bölək kotangens nə deməkdir? Tangens alfa deməkdir. Bunlar tangensin kvadratı alfa. Ya bu ne diyeyim? Ben hiç vakit kastelemedim. Buyur. 71 değil. Asla tələbəni qarşı tutub bəni. Asla danlamışam. Demirəm, daha o günahına girmiş. 71-ə baxaq müəllim. 71'e bakalım. Orada da 8 benim. Çok düz. Alfa üstə gələk beta bərabərdir. Sinus 8 pi üstə gələk 9 pi beta. Bu 8 alfa. Müəllim, mən burada alfanı tapıb yerinə yazmışam, elə hesablamışam. Nə ihtiyaç var? Nə ihtiyaç var? Bax, bura bax. 8 vurulsun alfa üstə gələk beta. Üstə gələk bir dənə əlavə beta qalır. Bunu da yerinə gətirib, bunu yerinə yazan kimi sinus 2 dənə pi üstə gələk beta. O da bərabərdir sinus nəyə? Tiyatrodur. Aydın oldu. Tapıb da gətirib yerinə yazsan. Biraz uzun gedəcək. Nəyə ehtiyac var? Oldu. Kosinüs 4 dereceden alfa, sinüs 4 dereceden. Müəllim, bir də sizdən söz soruşum. 73-ə baxa bilərsiniz. Orada biz dedik axı üçbucağa gəlməliyik. Bir dəqiqə gələcəm. Çıxaq kosinüs kvadratı alfanın kvadratı. O da bərabər sinüs kvadratı alfanın kvadratı. Belə yazmaq olar. Yaxşı. Bir sıra kosinüs 4 alfa. Bu bir sıra kosinüs kvadratı alfanın kvadratı deməkdirmi? Yox. Müxtəsər kimi alsanda Özünün kvadratı kosinüsün başındaca yazmaq. kosinüsün başında yazanda o sinüs demək deyil axı. Yox, o sinüs deyil. Belə yazmalısın. Belə yazandan sonra bunun yerine sinüs kvadratı yazarsan sonra İndi buyur neçə deyildin? Müəllim, 73-də bu trapesiyadır. Biz bunu üçbucağa gətirməliyik. Mən də S-ni bir dəfə 90 hesablamışam, bir dəfə də belə düzbucaqlı üçbucaqlı tapmışam, toplamışam, amma alınmayıb cavab. Yaxşı, bir dəqiqə tələsmə. Yani burada deyini tapıb belə əks işarələnsək o alınır da. Çox düz. Və incələ elə belə yerdən demədik ki, cəmi 180 dərəcə olanda əks işarə ilə bərabərdir. Düzdür, AB neçədir? 5'li, BC də 4. Buradan belə yazsaq, bura 12 eləyir. Tüp, bura 4. Bura 5, bura da 12. Bura bir alfa yazılır. Kosinüs alfa bərabərdir. 12 bölək nəyə? 12'ə. Onda kosinüs bucaq C-də. Çünki bundan bunun cəmi 180 dərəcə edir. O da əks işarə ilə bir-birinə nədir? Bərabərdir. O da bərabərdir -13'də 12. Fark gedir. Oldu. Sonra. Geçelim. Bəli. 74'də də bir baxaq. İcazə verirsən bunun yerine belə yazın. A, Y-in birinci keçirdim bu isə. 3 pi bölək 2 çıxar Y. Bildin neylədim? X plus 2Y var ya, onu X plus Y. Y2 keçirdim o isə. Bunu da yazdım yerine. Burada da sinus Y. Şimdi burada üstte gəlir. O tangens 3 tane Y. Burada da tangens X minus Y. Şimdi geldik geldik. X plus 2 tane Y2'mizle beraberlik 3 pi bölək 2 yaptı. Yoldaşlar bunun her tarafına ne əlavə edelim?
Artık ne bir çıxar. Elə x'imiz nəyə bərabərdir? X'imiz Onu bərabər. elə x plus y yazmışsınız. Əvəz etsə yeni şey olmaz. İxtisar gedəcək. Yox, burada deyildim. Ne bax burada. Hə, orada da eyni şəkildə x plus y bərabər. Burada elə qiymətincə gətirib yazıyorum. X'inca yerə qiymətini yazan kimi bu çevirmə düsturuna görə mənfi sinus verəcək. Mənfi sinusu da buna böləndə mənfi 1 üstə gəlir. Kotangens 3y. Bunu da yerine yazanda bak tangens 3 pi bölü 2 çıkar 3y. Yoldaşlar o da 0 verecek. Bu müsbət 1 verecek. Bak müsbət verecek. O da sen 0 gelir. Sonra biraz saat olanın Ben 92 de buna indi. 92 yok. 92'ni yazacağım. Tələsmə. 92'ye kadar kimin sualı var desin. Müəllim, məndə bircə dənə 75 var. Aydındır. 75. Bak 75'i görünə gözəl yazacağım. Şimdi Bu şey geçen dersinden başlamışız. evet. Ötürür. Oradan B'di, C'di, bu da A'dır, bu da A'dır. A, bura alfadır. Bura yazmalıyım. C'ye beraberdir. 5K. Bura 5, bura 3. Mənim bildiyimi yazmayın. O çarpaz bucaqlar görmədim mən onu yazamamışam onu. Tam yes, soruşur. Oldu. Sonra biraz daha dolak. Bu 91 zat yazılı. Eğer argument irrasyonel ədəd olsa yerine mənfi 1 yazacak. Argument rasyonel ədəd olsa yerine müsbət 1 yazacak. Tercih etmem. 92-yə baxa bilərik. 92'ye bakmak istiyorum. İki cür yazacağım bunu. Bir tane dikkat yetirin. 92. Bir tane çakmak. 7 tane alfa çıxar, 4 tane beta. Bu 810 derece elə fırlanır. 720'si tullasaq buna 90 derece deyə bilərəm. Bizə də deyir ki, sinus 3 alfa üstə gələk, 5 tane beta, kosinus 9 tane beta, çıxar 4 tane alfa. Bu da beraber. Yoldaşlar, dikkat getirin bir tane. Alfa. 3 tane alfa üstə gələk, 5 tane beta beraberdir. 7 tane alfa çıxar, 4 tane beta çıxar, 9 tane beta çıxar, 4 tane alfa. Elə yaza bilərəm. Görün, mən səhv yazdım, yoxsa səhv yazmışam. Elə bir toplamalıydıq. Hə, yox, düz yazmışsınız. Üstə gələk. Toplamalıyıq, falan toplamalı. Üstə gələk. Düzdür, belə yazsam bu da bu verir. Bunun qiyməti nəyə bərabərdir? 90'a. 90 üstə gələk. 9 tane beta, çıxaq 4 tane alfa. Yoldaşlar, aparıb bunun yerine onu yaza bilərəm. İşareti kalır. Deməli, sinus 90 üstə gələk. 9 tane beta, çıxaq 4 tane alfa. Burada da kosinus 9 tane beta, çıxaq 4 tane alfa. Çevirmeye göre 90 üstə gələk nəsə? Neyini? Alt dəyişir. Elə bu olur. O da beraber. Bu bunun birisi. Şimdi laf qəşəngin diyeceğim. Bakın. Sinus 3 alfa üstə gələk 5 tane beta. Kosinus 9 tane beta minus 4 alfa. Yoldaşlar, kosinuslarda argumentlerin yerini değişse, yani bunun yerini değişse nasıl değişecek? Sinus 3 alfa üstə gələk 5 tane beta. Burada da kosinus 4 tane alfa çıxar 9 tane beta.
bərabərdir 1. Niyə? Çünki bunların cəminə baxın. 90 dərəcə eləyir. Bunların cəmi 90 dərəcə eləyirsə, yerinə 1 yaza bilərik. Necə? Şimdi sinüs alfa, kosinüs beta, alfa üstə gələk beta bərabər 90'dırsa, bu həmişə 1 verir. Niyə? Beta'nın yerine ne yazaram? 90 çıxaq alfa yazaram, alt dəyişəcək sinüs alfa olacaq, 1 verir. Şimdi mən də neylədim burada? Yerlərini dəyişdim. Bundan bunun cəmi 90 verir. Deməli ona görə nədir? 1. Bu ikinci suludur. Bu da birinci sulu. Qardıcı. Oldu, yəni sizə hansı rahatdır? Ondan yazın. Sonra bir dənə 93'e de bakın. Alfa, beta, gamma, bucağın daxili bucaq. Bayaq kimi. Cəmi 182'ye bölüp keçirdim o bir tərəfə. Bakın. Alfa bölü 2, üstə gələk beta bölü 2, üstə gələk gamma bölü 2 bərabər 90 eləməyəcək. Buradan alfa üstə gələk beta bölü 2 bərabər 90 çıxaq gamma bölü 2'ye. Eyni fikir ver. Bunun her tarafın kosinüs diyen kimi sinüs kvadratı gamma bölü 2'ni vermeyecek. Birinci de bize 1 verir, ikinci de 1 verir. Cəm de bize ne verecek? 2. Biz bunun cəminin altına 180 elədik deyə, o da ad dəyişmir axı, cavab alınmırdı. Amma Tamam, ben 2'ye bölü baxı 90 yazmışam, görürsən. bildim aynen, elə bildim düz bucaqlı üst bucağa əsasən eləyirik. Yok, alfa, beta şu bucağın bucaqlarıdır. Bildim, başa düşdüm, bəli, indi bildim. Bölenden sonra alfa üstə gəlib bu beraber. Bunu bu yüzeye getirenden sonra indi her tarafın kosinüs diye anda bu olacak kosinüs alfa üstə gəlib beta bölü 2 beraber sinüs gamma bölü 2'ye. Ad değişir. O da 1 verir bize. Açın o arkada tez buradan bakın. Mənim ən böyük, ən kiçiyə də baxmamışıq. Bilirəm orada biraz suallar çoxdur. Ona göre tersen bir tane tez bakar çıkar. Orada suallar azdır. Bir 5-6 dəqiqə uşaqlar gəlməmiş baxar. Dərsdən. Arklarda ders devam getirir. Topluda. Buyurun sorularınızı deyin gelsin. 17. 17'den qabaq bu 15 yazılır mı? Arc kosinüsün qiymətlər çoxluğu. Arc kosinüsün qiymətlər çoxluğu nə idi? 0 pi. Bir dənə bunlar diqqət getirin. Sinüs, arc, kosinüs, x. Yoldaşlar bunun qiymətlər çoxluğu 0 pi'dir. Düzdürmü? Yine dereceye çeker. Derece çevirmeye 15'ti. Derece çevirmeye ihtiyaç yoktu. Bak 0 buradır, pi buradır. Sinüs bu birinci ikincülükte aldığı qiymətlər hansı vardı? Y, pi'de 0 eləyir mi? Veyahut 0'da 0 eləyir mi? 0. Bu arada sinüsün aldığı en büyük kıymet var mı? Yani pi bölü 2'ni demek pi bölü 2'de 1 alır mı? Pi bölü 2'de burada dahildi mi? Deməli 0'dan neye olar? 1'e. Şimdi bunun 14'ünde bak 14'ünde. 14'üncüsünde. Y beraberdir. Sinüs arc kotangens x'tir. Bunun qiymətlər çoxluğu 0 pi'dir. 0 pi'nin eyləmir, alınır. İndi sinüsün y'fini yazanda yoldaşlar 0'ı almır. O arada pi bölü 2 var diye biri neyini alır. Tabi ciddi. Aydın oldu bu. 17 soruştu yoldaşınız. Gelin bakalım 17'ye. Deyir ki kosinüs arc tangens. Tangens mənfini çıxardır qabağa. Arc tangens 2. İndi deyirsiniz müəllim pi çıxaq yazaq yox. Bu çöldəki arc deyil ki siz pi çıxaq yazaq. Bu kosinüsdür. Kosinüs argumentdəki mənfi neyini budur. Bu bərabərdir. Kosinüs arc tangens 2 yaza bilərəm. Artık buna da bir alfa deyəndə kosinüs alfa olar. Deməli, mənim də tangens alfam bərabərdir 2'ye. Bura alfadır, bura 2'dir, bura 1'dir, burada köklər 5'dir. Kosinüsü soruşur.
1 bölək kökdə 5. Aydın oldu? Bu da belə. Bu 19, 18 yazılır. 20'nin özünü yazabilmişik. Ark, sinüs A, Müəllim, ark kosinüs A pi bölək 2 verir. A da mənfi 1, 1 aralığında dəyişir. Ən kiçik deyəndə tangens azala artandır deyə kiçik yazırıq. Ən böyük deyəndə böyük yazırıq. 20 neçə? 7. 25 yazılır yoldaşlar. Bəli, burada çöldəki tangensi deyə 31, o birisi 0.2, o birisi də 29. Hesapladım getdi. İndi bu 21'in özü var idi. Ha, 21'in. Her tarafı tangens deyirsəm tutardı getdi. O da 3 bölək 4 edəcək. Bəli, 27. İndi fikir ver. Fx bərabər 3 ark sinus x minus 3 bölək 2 üstə gələk 4 deməli ark tangens kök altında x minus 3. F funksiyasının təyin oblastı mənfi təyin oblastı AB aralığı olarsa. Yoldaşlar, bundan bayaq da yazdım. Cəm şəklində verilən funksiyanın təyin oblastını tapmaq üçün hər birinin ayrı-ayrılıqda təyin oblastını tapıb onların kəsişməsini götürmək lazımdır. İndi gəlin diqqət yetirir. X minus 3 bölək 2 kiçikdir bərabərdir 1-dən. Böyükdür bərabərdir nədən? Mənfi 1-dən. İndi hər tərəfi 2'ye vuraram. Hər tərəfi 2'ye vuranda mənfi 2 kiçikdir bərabər. X minus 3 kiçik bərabər 2'dən. 1 kiçikdir bərabər x'dan kiçik bərabərdir 5'dən. İndi tangesdə, arktangensdə mənfi sonslu, müsbət sonslu. Sadəcə bu kökün altındadır deyə x minus 3 böyük bərabərdir 0'dan. X da böyük bərabərdir neçədən? 3'dən. Bu ikincidir, bu da birincidir. 1 ilə 2'nin kəsişməsini. O da bizə verir. 3'dən neçəyə? 5'ə. Var 5. Ben indirimden soruşuram böyüğünden en kiçik. Bir dənə 28'i yazın. Qəşəng suallardan biri 28'dir. O qiymətlər çoxluğuna təsir edir. Təyin oblastdakı ədədə heç bir aidiyyəti yoxdur. Çıxartsaq o içəridəkini eniş bucaqda yazmaq olar. Təşəkkürlər. Alfabetdə demək olar da onların birini. Çok düz, çok düz. Görürsünüz artıq tuturuq söhbət nədən gəlir. 5'də 3 üstə gələk. Ark sinus 13'də 12. Düzdür yoldaşlar. müəllim, o da pi bölək 2 verir. Buna bir alfa desəm, buna bir beta desəm. Bunu mən eyni üç bucaqda qura bilirəm. Bura alfa, bura 5, bura 13, bura avtomatik 12 elədiyimdən bura beta. Alfa ilə da betanın cəmi bizə neçə verəcək? Bayaqdan yazırdıq. Pi bölək 2. Deməli bu da bərabərdir. Kotangens 2'də 1 vurulsun 90. O da bərabər 1'ə. Qat 2. Aydın oldu bu. Sonra o birisilər də uyğunluqdur, sadədir. Bir dənə 30. Mən bilirəm, 33'ə baxaq bilərik. Neçə? 33'ə. 33'ü deyirəm. Bax, heç cavablara baxmıram. Pi üstə gələk arcsinus x yaz. Arcsinusun təyin oblastı mənfi 1, 1'dir mi? Mənfi 1, 1 hansı cavabdır? B variantı. İndi qiymətlər çoxluğu. Arcsinus mənfi pi bölü 2, müsbət pi bölü 2'dir. Üstünə də pi gələndə pi bölü 2, 3 pi bölü 2 edəcək. D variantı. İndi arc kosinüs kökdə x'dir. Köksüz olsaydı mənfi 1, 1 idi. Ama kök vardı ya 0'dan 1'ə. Y variantı. Arc kosinüs 0'ı nə vaxt alır? Pi bölü 2'də. 1'i nə vaxt alır? 0'da. 0'dan pi bölü 2'ye. Arc tangens x. Təyin oblastı 0'dan müsbət sonsluğa. Çünki təyin funksiyadır. Mənfidə mənfi alacaq, müsbətdə müsbət.
Ona göre elə sıfırdan müsbət sonsuzluğa olmalıdır. Birazcık. Aydın oldu. Yaxşı. İndi o birisi 40 tane var idi. Quizdə, MHM-də. Bir dənə böyük kiçik qiymətimiz var. Dərsi izah edə bilmədim. Onu da izah eləməmiş vermək istəmirəm. Mən özümüz oxuyub onda işləsək olmaz, toplanı. Toplamanın videosu var. Yəni keçən il izah eləmişəm. O videonu atın, bir dənə düsturları öyrənin, birinci başlığı da işləyək. Qarışıq bir şeydə. Yox, bir hələ topludan işləyəcək. Elmaşına bir şərəf. Hələ yox, bunu işləyib çıxaracaq. Onu işləyəcək. Orada da ayrıdır toplamayla. Güvəndə də Mənmiqə giriş də var da. Onda belə eləyək. Trigonometriyanın quizlərini atın. Trigonometri funksiyanın quizlərini. 45 dənə arka işləyək. Bir də onun testini işləməyək də. Videonu atacağım. Bir dənə video baxın. Düsturları əzbərin. Bir dəfə də mən burada deyim. Sonra test etməyin. Oldu. Trigonometri funksiyanın quizlərini atacağım sizə. Trigonometri funksiyanın quizlərini. Bir də o ark 40 dənə var. Onu təzədən işləyəcək. MHM-in o quizini. 45 dənə də quiz atacağım. Bir də trigonometriyanın o toplama düsturlarının videosunu atacağım. Bir dənə baxıb düsturları əzbərin. Oldu? Yaxşı, sağ ol. Sağ olun. Buyurun.